Salam, növbəti bir videoda sizinlə birlikdə coğrafiyada səhifə 8 etmişdik, ilk dərsimizi etmişdik. Bugün isə səhifə 10-dakı dərs edəcəyik. Burada sizə fəaliyyət bölməsini başa salacağım. 6 dənə tapşırığımız var. Bunları sizinlə birlikdə indi həll edəcək. Məntəqə 1-in koordinatı 30 dərəcə şimal enliyi, 120 dərəcə qərb uzunluğudur. Məntəqə 2-nin koordinatları 40 dərəcə cənub enliyi, 70 dərəcə qərb uzunluğudur. Məntəqə 3-ün koordinatları 30 dərəcə cənub enliyi, 30 dərəcə şimal uzunluğu. Məntəqə 4-ün koordinatları 40 dərəcə şimal enliyi, 60 dərəcə şimal uzunluğu, şərq uzunluğu. Məntəqə 5-in koordinatları 60 dərəcə şimal enliyi, 120 dərəcə şərq uzunluğu. Məntəqə 6-nın koordinatları 30 dərəcə cənub enliyi, 150 dərəcə şərq uzunluğu. Məntəqə 7-nin koordinatları 60 dərəcə şimal enliyi, 160 dərəcə şərq uzunluğu. Məntəqə 8-in koordinatları 60 dərəcə şimal enliyi, 30 dərəcə şərq uzunluğu. Məntəqə 9-un koordinatları 60 dərəcə şimal enliyi, 130 dərəcə qərb uzunluğu. Məntəqə 10-un koordinatları isə 30 dərəcə şimal enliyi və 0 dərəcə uzunluq. İndi ikinci tapşırığımıza keçdik. B sxemində yanacaq doldurma məntəqəsinin və hava limanının yerini dörtlü koordinat şəbəkə sistemində müəyyən edin. Birincidə yanacaq doldurmada 30-50-dir koordinatı. İkincidə isə yəni hava limanının koordinatı isə 31-53-dür. Üçüncü tapşırığa keçək. C sxemində muzey və kinoteatrın yerini altılı koordinat sistemində müəyyən edin. Muzeyin koordinatı 62, 73, 32-dir. Kinoteatrın koordinatı isə 62, 23, 38-dir. İndi keçdik. 5-ci tapşırığa keçdik. E və F şəkillərinə əsasən sualları cavablandırın. F şəklinə verilən obyektin nisbi mövqeyini necə şərh edərsiniz? Obyektlər bir-biri ilə əlaqəlidir demək olar. Aha, 6-cı tapşırığa keçdik. 6-cı tapşırıqda deyir ki, Çin həddinin nisbi mövqeyini təbii və ixtisai cəhətdən necə qiymətləndirirdiniz? Çin həddi dağlarla əhatə olunub və bu müdafiə üçün əlverişlidir. Dərsimiz bu qədər idi. İnşallah başa düşmüşsünüzdür. Daha səhifə 12-də də dərsimiz var. Onları da sizinlə birlikdə həll edəcək.